Salam, bu adım-adım fizika playlistinin ilk videosudur, ya da fizika dersinin ilk videosudur. Mən fizika üçün lazım olan riyazi biliklər. Bunlar nələrdir, bunları işləyəcəyik. Tam olaraq nə oldu? Tam olaraq mütənasiblik, yəni tərs və düz mütənasiblik ki, fizikada çox vacibdir bunları bilmək. Tərs mütənasiblik, düz mütənasiblikdən başlayaq. Düz mütənasiblik. Və tərs mütənasiblik olacaq. Deməli, düz mütənasiblik nədir? Məsələn, əgər y cəmiyyəti x-dən düz mütənasib asılıdırsa ki, bu şəkildə göstərilir. Bu nə deməkdir? Bu, x neçə dəfə artırsa, y-də həmin nisbətdə artır deməkdir. Yəni, əgər x-i mən 2 dəfə artırsam, y 2 dəfə nə edəcəkdir? Artacaqdır. Və eyni zamanda x, məsələn, 3 dəfə azalırsa, y 3 dəfə azalır deməkdir. Çünki bunlar düz mütənasibdir. Deyir ki, əgər hər hansı iki kəmiyyət bir-birinə düz mütənasib asılıdırsa, onda onların nisbəti sabitdir şəklində göstərilir. Nisbəti sabitdir. Yəni, y1 bölünsün y2 bərabər olacaqdır x1 bölünsün x2-yə. Bu yazılış da eynən bu yazılışa bərabərdir. Yəni, x və y kəmiyyətlərinin düz mütənasib asılı olmasına göstərir. Düz mütənasibliyin qrafiki bu şəkildədir. X-in y-dən asılılığı bu şəkildə. Əslində, 0-a 0 nöqtəsi boşdur. Çünki birazdan zaten izah edəcəm. Bu qrafik aydın məsələ ki, xətti funksiyadır. Y bərabərdir, k2 plus b şəklindəki funksiyadır. Amma b-si zaten 0-dan geçsinə görə b-si 0-dır. Yəni, y bərabərdir, k2-dir. Qada burada mütənasib bir kəmsaldır. Yəni, bu düz xətti üzərində yerləşən hər nöqtənin, ordinatların apsisində nisbəti k-ya bərabər olmalıdır. Yəni, məsələn, bu nöqtənin x1 buna uyğun, bu x1 apsisə uyğun y1 və x2-yə uyğun bir y2 vardırsa, onda y1-in x1-ə nisbəti bərabər olacaqdır y2-nin x2-yə nisbəti. Aydın məsələdir ki, burada mən bu ikisinin yerini dəyişə bilərəm. Tənasübün şərtidir bu. Dəyişə bilərəm. Onda y1-in y2-yə nisbəti bərabər olar nəyə? x1-in x2-yə nisbəti, yəni yuxarıdakı bərabərliyi alıram. 0-a 0 nöqtəsinin olmaması nə hardan irəli gəlir? Məsələn, biz düz mütənasiblik quranda deyirik ki, 2-yə 6-dırsa, 2-yə 6-dırsa nə deməkdir? Yəni, düz mütənasiblik qrafik üzərindəki nöqtənin, məsələn, A nöqtəsinin koordinatları 2, 6-dır. Məsələn, 4-də neçədir şəklində? Deməli, həmin qrafik üzərində bir dənə də B nöqtəsi var ki, onun apsisi 4-dür, ordinatını axtarıq. Ona da burada x dedik, çarşı y deyərdik, amma x ordinatını axtarıq. Deməli, bunu ənənəvi qaydana qarşı çarpaz vurub, nə bilə bərabər edib şəkildə deməkdir. Amma ən asan olaraq, bu, bundan 2 dəfə böyükdürsə, yəni bunu 2 dəfə artıramsa, bunu da 2 dəfə artırmalıyam şəklində. X-in nə olduğunu, 12 olduğunu aydınca görmək mümkündür. İndi, əgər 0-a 0 nöqtəsi qrafikin üzərində olsaydı, nə olardı? 0-a 0 nöqtəsi olsaydı, bunu davam elətdirə bilərəm. Yəni, bunu daha da 2 dəfə artıram, mən 2-2 gedir, amma 2 dəfə artıram, məsələn, 8-ə 24 nöqtəsi və s. ala bilərəm. Əgər 0-a 0 qrafik üzərində olsaydı, başqa heç bir nöqtənin olmaması gərəkirdi. Çünki, üstəlik burada da məxrəc yerlərin dəyişəndə məxrəz 0 olardı. O da bir mənasızlıqdır. Məsələn, 0-a 0-dırsa, 2-yə nədir? Bu, bundan bir neçə dəfə çoxdur məsələsini aydınlaşdıra bilmirik. Bu, bundan neçə dəfə çoxdur ki, o da olsun. 2-yə nədir? Yəni, buradan da cavab çıxmır. Ona görə də 0-a 0 nöqtəsi qrafinin üzərində olmamalıdır. Amma yəni, sadəlik olsun deyə, elə də çəkirlər qrafinin üzərindədir. Yəni, mən bu Azərbaycanda buradakı ədəbiyyatların heç birində zaten bu nöqtənin olmadığı bir variantı rastlamadım. Amma əslində nöqtə olmamalıdır. Nəysə, buradakı əsas məsələ bu deyil. Tərs mütənasibliklərdir. Tərs mütənasiblik də bu şəkildə göstərilir. Y-in x-dən asılılığı bu şəkildədir. Yəni, y-x-lə tərs mütənasib asılıdır. Bəs bu nə deməkdir tərs mütənasib? Yəni, x-i neçə dəfə artırsaq, y-də həmin nisbətdə azalmalıdır. Yəni, x-i 2 dəfə artırsam, y-i 2 dəfə azalacaqdır. X-i 2-3 dəfə azaltsam, y-i 3 dəfə nə edəcəkdir? Artacaqdır. Bunun səbəbi nədir? Bu şəkildə olmasının səbəbi, çünki tərs mütənasib kəmiyyətlərin hasili sabitdir. Hasili sabitdir nə deməkdir? Yəni, qrafik üzərində olan hər bir nöqtənin apsisinin ordinatına hasili bir-birlərə bərabər olacaqdır. Birazdan zaten bunu da görəcəyik. Yəni ki, x1 vırılsın, x2
bağışlayın, x1 vurulsun. Y1 beraber olmalıdır. x2 vurulsun. Y2. Buradan aydındır ki, hər tərəfi mən bu tənasüblükdən x1 bölünsün x2 bərabərdir y2 bölünsün y1 şəklində də ifadəni ala bilərəm. Bu da tərs mütənasibliklə eynidir. Yəni y-dən x-dən tərs mütənasib asılı olması y bu şəkildə və həm də bu şəkildə göstərilə bilər bir ifadədir. Bunun qrafikinə baxaq. Bunun qrafiki isə hiperbola deyirik buna. Hiperboladır. Bu şəkildə olacaqdır. X-in Y-dən asılı. Yəni bu qrafikləri daha yaxşı anlamaq üçün bunlara aid videolarımız vardı. Qrafik bölməsində oradan da bir-bir anlaya bilərsiniz. Yəni buradakı hər bir nöqtə, məsələn bu nöqtə, bu nöqtə X1, bu nöqtəyə isə X2 olsun, bunu Y1 olsun. Bu nöqtənin apsisi X2, bu oradan Y2 olsun. Yaxşı. Bu əslində Y bərabərdir K bölünsün X funksiyasıdır. Aydındır ki, burada K sabitdir. Buradan K bərabərdir Y2-deyə zaten çıxır. Aydın məsələ ki, bu nöqtələrdə bu qrafik üzərindəki hər bir nöqtənin apsisinin ordinatına hasili bir sabit olacaqdır. Yəni burada necə olacaq? Yəni yuxarıdakı x1 x2 x1 y1 bərabərdir x2 y2 şəklində o da bu bərabərliyi verəcək. Bəs biz asılılığın düz mütənasib tərs mütənasib olduğunu hardan anlayacağıq? Necə başa düşəcəyik? Bu da əslində çox sadədir. Deməli bu şəkildə eləmək mümkündür. Deyirik ki, məsələn A vurulsun B bərabərdir C vurulsun D. Çox sadə. Deyirik ki, bərabərliyin eyni tərəfində olan kəmiyyətlər tərs asılıdır. Əks tərəfində olan kəmiyyətlər düz asılıdır. Və burada diqqət edilməli olan başqa bir şey, iki kəmiyyətin düz mütənasib ya da tərs mütənasib ümumiyyətlə asılılıq axtarırsa, digər bütün kəmiyyətlərin sabit olması şərtdir. Mən sabitliyi bu şəkildə göstərirəm. A D ilə tutaq ki, B sabitdir. Əgər D ilə B sabitdirsə, biz bundan sonra deyərik ki, A ilə C bərabərliyin əks tərəfində olduğundan A C-dən düz mütənasib asılıdır. Ya da A vurulsun B bərabərdir, C vurulsun D-də A və B sabit olarsa, onu deyərik ki, C və D bərabərliyin eyni tərəfində olduğundan tərs mütənasib asılıdır və bu şəkildə göstərir. Bu çox sadədir. Məsələn, bildiyimiz Y bərabərdir A deyim, A bərabərdir, B bölünsün C. Burada nə deyirik? Deyirik ki, kəsrin qiyməti nədir burada? A kəsrin sürətindən düz asılıdır. Yəni, A B-dən düz asılır. Amma hansı şərt daxilində? C sabit olmalıdır. C sabit. Sonra deyirik ki, kəsrin qiyməti kəsrin məxrəcinə tərs mütənasib asılıdır. Amma hansı şərt daxilində? B sabit olmalıdır. Yəni, A C-dən tərs asılıdır. Amma B nə olmalıdır? Sabit olmalıdır. Və kəsrin qiyməti, kəsrin sürəti, kəsrin məxrəci düz asılıdır. Yəni, hansı şərt daxilində kəsrin qiyməti sabitdir. B, C-dən düz asılıdır, amma A sabit olmalıdır. Bunu daha yaxşı anlamaq üçün buradan tənasubun kənarlarından sonra tənasubuna bərabərdir deyib. B bərabərdir, AC ala bilərik. B bərabərdir, AC. B bərabərdir, AC-dən çox aydınca görünür. B ilə A, əks tərəfdə olduğuna görə düz asılır. B ilə C bərabərliyin əks tərəfdə olduğuna görə düz asılır. A ilə C bərabərliyin eyni tərəfində olduğuna görə tərs asılıdır. Bu qədər sadədir. Gələn videoda görüşərik daha da irəli getmək üçün.